Qanunun elə birinci maddəsindən yanlışlıq vardı. Burada jurnalistə tərif verilirdi və o tərifdə də göstərilirdi ki, jurnalist o adamdır ki, hansısa media qurumu ilə bunun müqaviləsi var. Bu mütəmadi olaraq işləyir və bunun adı jurnalistdir. 2021-ci ildə qəflətən ortaya çıxdı ki, Azərbaycanda media haqqında qanun hazırlanır və birinci oxunuşu artıq Milli Məclisin birinci oxunuşuna çıxarılanda qanun jurnalistlər bu haqqda məlumatlandırıldı və çox az bir hissəsi mətbuata sızdırıldı. Bundan sonra tələm-tələsik heç bir ictimai müzakirələr keçirilmədən yalnız özlərinin əhatəsində olan, dövlətin nəzarətində olan media qurumlarının rəhbərləri ilə qapalı toplantılar keçirərək bunu üçüncü oxunuşda qəbul etdilər. Yalnız bir deputat, Erkin Qədirli bu qanuna qarşı çıxdı. Bütün deputatlar yekdilliklə bunu qəbul elədilər və 3 ay ərzində prezident bunu imzaladı. Qanun qüvvəyə mindi. Biz həmin ərəfədə bununla bağlı bir aksiyalar keçirməyə başladıq. Çünki orada qanunun elə birinci maddəsindən yanlışlıq vardı. Burada jurnalistə tərif verilirdi və o tərifdə də göstərilirdi ki, jurnalist o adamdır ki, hansısa media qurumu ilə bunun müqaviləsi var. Bu mütəmadi olaraq işləyir və bunun adı jurnalistdir. Halbuki jurnalistika bir peşədir və kimliyindən asılı olmayaraq, əgər sən bu sahədəsənsə, fərqi yoxdur, sən mütəmadi çalışırsan, fərqi yoxdur, sən hardansa, kimlənsə əlaqəli şəkildə çalışırsan, sən freelancer də ola bilərsən, müxtəlif media qurumlarla çalışa bilərsən. Bu halda bu jurnalist hesab olunmur həmin qanuna. Birinci maddəsindən bu yanlışlıq var. Və üstəlik də bu media haqqında qanun hesab olunur. Halbuki kütləvi informasiya haqqında qanun kimi təsbit olunmalı idi. Bunları bir kənara qoyaq. Əsas məsələ reyestr. Qanunun içərisində deməli bir media reyestri var idi. İlk öncə bunu belə təqdim edirdilər ki, bu sadəcə olaraq qaydaya salmaqdan ötürüdür. İnsanlar qeydiyyatdan keçəcəklər, bilinəcək ki, nə qədər ölkədə media var, nə qədər jurnalist var. İlk öncə belə bir yastıq qoymağa başladılar jurnalistlərin başına və manipulyasiya ilə məşğul oldular. Jurnalistləri demək olar ki, tamamilə yanlış məlumat verdilər. Biz həmin ərəfədə bu qanuna qarşı çıxdıq, müxtəlif aksiyalar keçirdik, mövqe sənədi hazırladıq, bəyanatlar yaydıq və bildirdik ki, bu qadağalar toplusudur. Bu qanun deyil. Bu ilin sentyabrında prezident həmin media reyestrini təsdiqlədi və ondan sonra bəlli oldu ki, cəmi 6 ay müddətində həm jurnalistlər, həm də media qurumları qeydiyyatdan keçməlidirlər. Buradan hem ki qeydiyyatdan keçirilmədi və məhkəmə yolu ilə həmin media qurumları qapadılacaqdı. Qanunda belə bir o hissəsində belə bir yazılıb ki, jurnalistlər üçün məcburi deyil. Yəni bunlar da həmin o məcburi deyil sözündən yapışırlar və deyirlər ki, baxın, jurnalistlər üçün məcburi deyil. İstəyən reyestrdən keçə bilər, istəyən yox. Amma gəlin şərtlərə baxaq. Reyestrdən keçmək məcburi deyil, amma qalan bütün hər şey qadağandır o adama. Yəni sən reyestrdən keçməmisənsə, jurnalist hesab olunmursan. Bunu Əhməd İsmayılov özü çox istehzalı şəkildə mətbuat konfransında da dedi ki, əgər sən reyestrdən keçməmisənsə, deməli jurnalist deyilsən. Bu sözü deyən media agentliyinin rəhbəridir və qanunda da deyilir ki, məcburi deyil. Məcburi deyil, amma sən bütün imtiyazlardan məhrumsan. Məsəl üçün, gedə bilməzsən heç bir mətbuat konfransına, küçədə sorğu keçirə bilməzsən. Yəni kimdənsə zəng elib münasibət öyrənə bilməzsən. Deməli sən heç bir funksiyanı yerinə yetirmirsən, amma məcburi deyil. Təbii ki, bu o deməkdir ki, ya sən jurnalist olursan, ya olmursan. Məcburiyyət əslində bundadır. Amma tamamilə yanlış şəkildə insanları manipulyasiya eləyərək bunu çatdırmağa çalışırlar. Biz niyə başladıq indi bu aksiyalara? Çünki 6 ay müddətində ki, media reyestri keçirilməlidir jurnalistlər və media qurumları, artıq özləri elan elədilər ki, yanvar ayında Əhməd İsmayılov dedi ki, 160 müraciət olunub, onun 120-si keçinib, 40 media qurumu geri qaytarılıb. Bu da 25% deməkdir. Yəni artıq 25% rədd cavabı alıb. Hələ bir xeyli media strukturu var ki, onlar müraciət eləməyiblər, yavaş-yavaş hazırlaşırlar müraciət eləməyə. Mart ayında bu müddət bitir və mart ayından sonra bunlar başlayacaqlar, özləri də dedikləri kimi və qanunda göstərildiyi kimi məhkəmələrə müraciət eləyəcəklər həmin saytların və qəzetlərin bağlanması üçün.
Biz də buna görə bir kampaniyaya başladıq. İcazəli media istəmirik hashtag altında bir kampaniyaya başladıq. Bizə qədər deməli Venesiya komissiyası belə bir rəy verdi ki, bu qanundan onun rəyi alınmayıb və o bu qanunun razı deyil. Bundan sonra demək Avropa Şurası Nazirlər Komitəsi qətnamə çıxardı və həmin qətnamədə də göstərilirdi ki, bu qanun beynəlxalq standartlara uyğun deyil. Avropa Şurasının üzvü olan bir ölkədə bu qanun tətbiq edilə bilməz. Biz də bunları əsas götürərək belə bir mövqe sənədi hazırladıq ki, Avropa Şurasının ölkəsi olaraq və beynəlxalq standartlara önəm verərək biz bu qanunu mürtəce bir qanun hesab edirik və onun dəyişdirilməsini, əgər qanun bütövlüklə hazırda dəyişdirilə bilmirsə, onun mürtəce maddələrinin dəyişdirilməsini tələb edirik. Hazırda kampaniyanı sosial şəbəkələr üzərində aparırıq. Həmin icazəli media istəmirik hashtag altında və dünən biz dinləmələr də keçirdik artıq və bu dinləmələrdə də göstərdik ki, ayrı-ayrı maddələri sadaladıq ki, hansı maddələrlə bizə hansı problemlər yaranır. Bu qanunun biz niyə əleyhinə çıxırıq? Niyə olmaz? Bu sual yəqin ki, çoxunu düşündürür ki, niyə olmaz? Niyə insanlar məsəl üçün qeydiyyatın əleyhinədir? Yəni bu jurnalistlər niyə qeydiyyatın əleyhinədir? Müstəqil medianın olduğu ölkələrdə ayrı-ayrı məmurlar, daha sadə dildə desək, ayrı-ayrı məmurların fəaliyyətində şəffaflıq və hesabatlıq tələb olunur və cəmiyyət açıq şəkildə olur. Korrupsiyaya yol verilmir, mümkün qədər qarşısı alınır. Amma oradakı müstəqil media yoxdur. Həmin ölkələrdə informasiya boşluğu yaranır, insanları xəbərsizləşdirməyə doğru aparır və korrupsiyaya meyl yaranır, repressiv şərait yaranır və müstəqil media buna görə lazımdır və biz buna çalışırıq. Media reestri işə başlayandan sonra siz bir izləsəniz həmin müddətdə media reyestrindən keçən mətbuat orqanları, onda siz görərsiniz ki, necə xəbərsizləşmə siyasəti aparılır. Yəni burada gün ərzində 20 özəl xəbər yazılmalıdır. Yəni çox qəribə bir vəziyyət yaranıb. Çünki əvvəl bilirsiniz necə qeydiyyat ümumiyyətlə istənilən sayt açan və yaxud da qəzet açan Ədliyyə Nazirliyinin qeydiyyatdan keçir, domen alır, nəzarətdə olur, vergilərdə qeydiyyatdan keçir. Yəni müxtəlif dövlət orqanlarında qeydiyyata götürülür. Yəni bu bir elektron sistem var, illərdir tətbiq olunur. Əgər bu doğrudan da yaxşı tətbiq olunursa, çox rahat şəkildə oradan həmin məlumatları toplayıb bir toplu şəklində hazırlamaq olardı, əgər bir yerdə cəmləşməsini istəyirlərsə. Və media reyestrində bunu toplaya bilərlər. Media reyestrinin məqsədi sırf nəzarətdir. Çünki artıq yaradıcılığa qarışır və deyir ki, sən gün ərzində sanki plan doldururlar. Gün ərzində 20 material hazırlamalısan və 20 özəl material hazırlamalısınız. Təsəvvür eləyin, Azərbaycan boyda kiçik bir ölkədə 20 özəl xəbər hazırlamaq tələb olunur və press relizlər özəl xəbərə girmir, özəl xəbərə aid deyil. Prezidentin çıxışından ayrı-ayrı götürüb hansısa bir material hazırlayırsa, bu özəl xəbər deyil. Amma hansısa xarici medianın yazdığı xəbəri Google Translate-də tərcümə edib qoyursunuzsa, bu özəl xəbər hesab olunur. Və çox gülməlidir ki, istər 5 cümləni tərcümə elə, istəyirsən bütünlüklə həmin yazını tərcümə elə, bu sənin deyil. Bu həmin media orqanının materialıdır. Bunu necə özələ çevirmək olar, bunu necə özəl adlandırmaq olar. Və siz həmin o reyestrdən keçmiş saytların açıb baxsanız, bu özəl xəbər adı altında dünyanın hər yerinə, Çində hansısa inək 3 ayaqlı doğulub onu veriblər. Amerikada kim arvadının başını kəsib onu veriblər. Amma tutaq ki, hansısa qazinin pensiyası kəsilib və bu bir aksiya keçirir, o yoxdur. Və yaxud da hansısa bir şəxs polis zorakılığına məruz qalıb, bu yoxdur. Ümumiyyətlə Azərbaycan vətəndaşının problemi həmin saytlarda görünmür. Deməli, nədir? Bu xəbərsiz informasiyasızlaşma, kirli informasiyanın yayılması. Yəni, sanki informasiya bolluğudur, amma içində əsas xəbərlər, önəmli xəbərlər gizlədilir. Yəni, bu əhalini, belə deyək də, informasiyasızlaşdırma mühitinə salır. Nəticədə nə olur? TikTokda gördüyümüz o mənzərə yaranır.
tutaq ki, hansısa bir kiminsə məişət məsələsi, kiminsə şəxsi həyatı, televiziya ekranlarından gördüyümüz o mənzərələr var. Kiminsə şəxsi həyatını otururlar, gündəmə gətirirlər, müzakirə edirlər. Bax, o mühitə yaradırlar və insanlar bir-birinin həyatına müdaxilənin əsas problemindən uzaqlaşdırırlar. Bu baxımdan media qanunundakı bu boşluğun təsirləri artıq özünü yavaş-yavaş göstərməyə başlayır ki, biz də müstəqil jurnalistlər olaraq məhz buna qarşıyıq. Məhz bunu insanlara aşılanmağa çalışırıq ki, bugün bizim bağlanmağımız, bizim təcrid olunmağımız sizin problemlərinizin işıqlandırılmasının qarşısını alacaq. Sizi korrupsiya bataqlığına sürükləyəcək, rüşvət bataqlığına, repressiya bataqlığına sürükləyəcək. İnsan haqları sahəsində çox böyük boşluqlar yaradacaq ki, artıq siz yəqin ki bilirsiniz, demokratiya indeksində artıq biz çox böyük bir pillə geriləmişik və yavaş-yavaş itiririk əvvəlki mövqeyimizi. Bunun hamısı da onun nəticəsidir ki, ölkədə belə bir repressiv şərait yaradılıbdır.